Ötürməsi də yaxşı oynayır. Komandamızın kapitanı ötürmə ilə doğru. Renat Dadashov cərmə meydançasındadır. Dadashov ötürməkdir komanda yolaşına. Zərbə endirilir və möhtəşəm gol. Anıl Cilas. Çox gözəl kombinasiya və 2-0. Anıl Cilas hesabı artırır. Renat Dadashovun ötürməsindən sonra 11 nömrəli futbolçumuz Anıl Cilas hesabı 2-0-a çatdırır və hücumun qurulmasını həqiqətən də yüksək qiymətləndirmək lazımdır. Renat Dadashovun da əməyi böyükdür bu qolun vurulmasında. İzləyirik. Vurulan qolun təkrar. Tılağı Mehdiyevlə oyuna daxil olan Mehdiyev də həqiqətən çox sevindi. Oyundan kənar vəziyyət yoxdur. Dadashov bu da üçüncü gol. Renat Dadashov hesabı 3-0-a çatdırır. Hesabın belə desə bərabərləşməsinə gətirib çıxara bilərdi hətta bu cür oyun. Ancaq Renat Dadashov buna imkan vermir. Hesabı 3-1 edir. Təkrar izləyirik bir daha. Qapçı da dueldən qalib ayrıldı. Renat Dadashov. 3-1. Fərq yenidən 2 topa yüksəlir.